Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi 569 nömrəli avtobusun son dayanacağına 70-80 metr məsafəsi olan 3 otaq həyət evimiz satışa çıxmışdı. Evimiz çox təcili satılır, qiyməti ucuzdur, sonda qiyməti bildirəcəm. Mətbəx kombi stilidir. İstilik sistemimiz kombidir. Burada bir yataq otağı. Kommunallar qaydasındadır. Qaz, su, işıq. Qupça var. Sanitar qovşağı bir yerdədir. Burada növbəti yataq otağı. Mənzilimiz çox təcili satılır. Burada mənzilin zalı. Mənzilimiz 47 min manata satılır. Endirim evə baxandan sonra danışılacaq. Telefonda endirim söhbəti olunmur. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.